Aqrar sığorta fondu tərəfindən sığorta hadisələrinin baş verdiyi bitkisilikdə zərərlərin qiymətləndirilməsi prosesi yekunlaşmaq üzrədir. Artıq dəymiş zərərin 2 milyon 500 min manatı öddüyü təsdiqinə tapıb. Aqrar sığorta fondu tərəfindən qiymətləndirilməsi tamamlanmış payızlıq əkin sahələri üzrə aqrar sığorta ödənişlərinə başlanılıb. İlk sığorta ödənişləri Neftçala rayonundakı fermerlərə təqdim edilib. Rayonun Xəzər kəndi ərazisində sığortalanmış ərazilər əsasən sel, su basma və üçüncü şəxslərin hərəkətlərindən ziyan çəkib. Zərərlərin qiymətləndirilməsi 2 mərhələdə fermerlərin iştiraki ilə müstəqil ekspertlər tərəfindən həyata keçirilib. Neftçala rayonu kənd təsərrüfatı sayəsində risklər baxımından həssas bölgə hesab olunur. Ötən mövsüm soyurulmamış bir çox əkin sahələri də zərərə məruz qalsa da yalnız sığorta xidmətlərindən faydalanan fermerlər öz gəlirlərini qoruya biliblər. Sığorta ödənişlərinin həyata keçirilməsinə həsr olmuş tədbirdə çıxış edən Aqrar Sığorta Fondunun İdarəetiminin sədri Fuad Sadıqov bildirib ki, dövlət dəstəyi ilə aqrar sığortanın tətbiqi getdikcə genişlənir. Əkin sahələrinin və heyvanların sığortalanan fermerlərinin sayı artmaqdadır. Əkin sahələri üzrə ödənişlərin həyata keçirilməsi aqrar sığorta mexanizminin tam həzmdə işə düşdüyünü və fermerlərin qazancını qoruduğunu göstərir. Aqrar sığorta fondunun göstərdiyi xidmətlər həm heyvandarlıq sığortası üzrə, həm də balıqların akuakultura məhsulunun sığortalanması və bitkiçilik sığortası üzrə həyata keçirilir. E, göstərdiyimiz xidmətlər ölkə ərazisinin 96%-nı əhatə edir. Yəni bu o deməkdir ki, ölkə ərazisində əkinlə məşğul olan bir birin bir, və bir fermer təsərrüfatı olan sahibkarlar, fermerlər 96% əkilən becərilən məhsullar artıq tərəfimizdən sığorta təminatı xidmət var, əldə edə bilərlər. Qeyd edək ki, hazırda Aqrar Sığorta Fondu tərəfindən 48 məhsul və 29 risk üzrə sığorta təminatı təqdim olunmaqdadır.